Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində əsas yoldan 100 metr məsafədə yerləşən 3 sot torpağın içərisində inşa edilmiş, 2 mərtəbəli, 5 otaqlı, super təmirli həyət evi təklifimiz var. Evin geniş həyəti var, fondamenti beton qarkazdır, mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Evın geniş ündür zirzəmsi var. Fasadı isə ağ laydaşlarla bəzədlidir. Evin ümumi sahəsi 200 kvadrat metrdir. İndi isə evin içərisilə sizi daha yaxından tanış edək. Biz birinci mərtəbənin dəhlizindəyik. Birinci mərtəbənin dəhlizi genişdir, işıqlıdır. Birinci mərtəbədə yerləşən qonaq otağı. Qonaq otağı var, genişdir, pəncərləri birbaşa evin həyətinə baxır. Tavan dizaynləşdirilib. Əziz izləyicilərimiz, onda nəzərinizə çatdırıram ki, evdə son təmir tamamlama işləri gedir və tam təmirli təhvil veriləcək. Mətbəxi, mətbəxdə genişliyi, işıqlıdı, mətbəxinin pəncərəsindən birbaşa evin həyətinə baxır. Kombi xətləri çəkilib, radiatorlarla aparatoyun quraşdırılması qalır. Bu isə 1-ci mərtəbədə yerləşən yataq otağıdır. Pəncərlərin qarşısı tam açıqlıqdır, heç bir maneə kəsmir. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı. Evin hər iki mərtəbəsində sanitar qovşağı yerləşir. Əziz izləyicilərimiz, onu da nəzərinizə çatdırıram ki, ev 2 yerdən monolit betonla işlənilib. Həm 1-ci mərtəbənin döşəməsi, həm 1-ci mərtəbə ilə 2-ci mərtəbənin döşəməsi monolit betondur. 2-ci mərtəbənin dəhlizindəyik. 1-ci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx. 2-ci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və balkon. Yataq otağı, bu yataq otağı da genişdir. Evin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Həyət evi ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. Suallarınız ətraflı şəkildə cavablandırılacaq. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. Evə sənədi isə kupçadır, tam mülkiyyət. Torpağının da, evin də kupçası var. Qazı, suyu, işığı qoşulub, daimidir. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik. MÜZİK